Kiçik və Orta Biznes İnkişafı Agentliyi ilə Bakı Dövlət Universiteti arasında imzalanan anlaşma memorandumuna əsasən sənəd birgə proqramların təşkili, tələbələr arasında biznes ideyalarının formalaşdırılmasına, innovativ təşəbbüslərin realizasiyasına, ixtiraçıların fəallığının artırılmasına dəstəyi, universitetin elmi potensialına istifadə etməklə sahibkarlığın inkişafı üçün tələb olunan araşdırmaların aparılmasına, KOP subyektlərinin maariflendirilməsi üçün birgə fəaliyyət eləcə də müştərək layihələrin icrasını nəzərdə tutur. İnnovasiya proseslərinin intensivliyinin artırılması hazırda qlobal iqtisadi sistemdə baş verən dəyişikliklərin mühüm istiqamətlərindəndir. Bu mənada tədqiqat və sənaye qurumları ilə ciddi əməkdaşlıq edən və innovativ inkişaf sistemini qarşısına məqsəd qoyan Bakı Dövlət Universiteti cəmiyyətimizin təhsil və elm sahəsində yüksək ixtisaslı kadrlara olan ehtiyacını təmin edir. Sənədə uyğun olaraq Agentlik və Bakı Dövlət Universiteti gənclər arasında innovativ sahibkarlıq fəaliyyətinin təşviqi məqsədilə universitetdə biznes inkubasiya mərkəzinin təşkil olunması, tədris innovasiya infrastrukturundan KOP subyektlərinin faydalanması, özəl sektorla universitet arasında əməkdaşlıq platformalarının inkişaf etdirilməsi, startaplar və biznes inkubatorlar üzrə nəzəriyyədən biznesə prinsipinin reallaşmasına dəstəyin göstərilməsi üzrə əməkdaşlıq edəcək. Biz bugünün tələbələrinə ixtisaslı kadrlarla yanaşı, gələcəyin sahibkarı prizmasından yanaşırıq. Ümumiyyətlə, müasir dövrdə universitetlər sadəcə fundamental tədqiqatlara fokuslanmış bilik mənbəyi rolunu oynamaqla kifayətlənmir. Onlar tədris və araşdırma kimi baza funksiyaları ilə yanaşı komersiyalaşma istiqamətinə daha çox meyil edir. Burada biznes tərəfdaşlıq ən mühüm elementlərdir. Və Bakı Dövlət Universiteti bu baxımdan ən fəal və təşəbbüskar təhsil ocaqlarımızdandır. Bunu nəzərə alaraq yaxın zamanlarda KOBİAN dəstəyi ilə Bakı Dövlət Universitetində biznes inkubasiya mərkəzinin yaradılması planlaşdırılır. Qeyd edək ki, Kiçik və Orta Biznes İnkişafı Agentliyi özəl sektor və elmi dairələr arasında əlaqələrin inkişafı, habelə gənclərin sahibkarlıq fəaliyyətinin təşviqi istiqamətində ali təhsil müəssisələri ilə əməkdaşlığını davam etdirir.